Köhnə Günəşlinin Prestijli məhəlləsində yerləşən 3 mərtəbəli villanı sizlərə təqdim edirəm. Evin sənədi və torpağın sənədi çıxarışdır, yəni kupçası var. Ümumi torpaq sahəsi 3 sot yarım, evin daxili sahəsi isə 360 kvadrat metr sahəni təşkil edir. Evin həyət yanı sahəsində gördüyünüz olaraq əlavə işıqlandırmalardan istifadə olunub. Axşam görüntüsü olduqca füsunkar və ecazkar bir görüntüyə də sahibdir. Fasad gördüyünüz kimi aqlay daşlarla üzlənib. Mərtəbə arasında isə beton monolitdən istifadə olunub. Evin olduqca gözəl bir zövqlə və yüksək keyfiyyətlə təmir işləri başa çatdırılıb. Nəzərinizə çatdırım ki, göründüyü kimi də ən son dizaynla və yüksək keyfiyyətlə təmir işləri görülübdür. Vitraj pəncərələr isə görüntüyə də ayrıca bir zövq qatır. Birinci mərtəbədə qonaq otağı və mətbəx, bir sanitar qovşağı və bir yataq otağından ibarətdir. İndi isə keçid alaq ikinci mərtəbəni sizlərə təqdim edim. Pilləkənlər isə mərmər daşlarla döşənibdir. Evin təmirində gördüyünüz kimi yalnız açıq tonlara üstünlük verilibdir. Beləliklə də olduqca fərah bir görüntüyə də həmçinin sahibdir. Bura evin ikinci mərtəbəyə məxsus olan ümumi hamam otağıdır. Və bura bir yataq otağı. Qeyd edim ki, villa ümumilikdə 7 otaqdan ibarətdir. Və bu böyük yataq otağından da açıq eyvana da həmçinin çıxış var. Qeyd edim ki, isti döşəmə ilə təchiz olunubdur. Digər yataq otağına da məxsus hamam otağı da mövcuddur. Ev barəsində daha ətraflı məlumat əldə etmək üçün isə 055 260 77 79 nömrəsi ilə buyurub əlaqə saxlaya bilərsiniz. Elit ofisi izləməkdə davam edin.